YouTube kanalımıza abone olun. Bakıda və Abşeron yarımadasında sabah havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, gecə və səhər bəzi yerlərdə duman və çiskin olacaq. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 8-10, gündüz 12-15. Bakıda gecə 7-9, gündüz 12-14 dərəcə isti olacaq.